9 may qələbə günü ərəfəsində 91 yaşlı veteran Qara Sarıyev gününün hər saatını qrafik üzrə bölür. Deyir ki, o qədər adam məni axtarır, zəng vurur ki, heç birinin də xətrinə dəyə bilmirəm. Bu günlərdə ən sevdiyi pencəyini geyinir. Pencəyinin yaxasını isə onlarla orden və medallar bəzəyir. Bu medalların hər biri Qara Sarıyevin 19 yaşından başlayan müharibə xatirələrini daşıyır. Mənim cavan vaxtında orta məktəbin 10-cu sinifindən getmişəm 43 yanvarında. 43 polunu, 44 polunu, 2 il yarım orada. Bilirin ki, gözümün qabağındadır. Bax, bu saat daha. Gözümün qabağındadır. Hər şeyi. Məsələ, gedəcəyik biz hücumə. Hücumə necə getməkdir, onlar o hücumu bilir. Maşını ələ vermək yoxdur. Ölmək var, o Katyuşanı kimə verirlər? Örgənirlər, orqan var, knopkaları basırlar, bunun babası kim olub, atası kim olub, saat ailəsi kimdir, filandır. Eləsi var ki, maşınınız adı keçir o tərəfə. Onların tərəfinə keçir də. Acıqla mı, nə bilim, kimini örgənirlər mi? Sovet ordusunun döyüşçüsü Sarıyev demək olar ki, Avropanın yarısını keçib, ən dəhşətli döyüşlərin iştirakçısı olub. Hitlerə qarşı, almanlara qarşı, sonra yaponlara qarşı. Yaponlar Çinin almışdılar, onları bizə dedilər ki, heç nə, bizə dəymən. Qardaş, təhvil veririk də, almışıq mı, təhvil veririk, bizə də o lazım idi. Da qırma, da onları, nə bilim, güllələmək, əsir almaq. Ancaq 400 azərbaycanlıları onlar odda yandırıblar. 400 azərbaycanlı əskərlərini plen alıblar. Yandırıblar, oda salıblar, yandırıblar ki, heç ona yem də vermə. Gör, bunların Allahsızlığına bax ki, biz elə deyil yaxırı. Dem Pabedanı, valla belə hamı sevindiyindən heç bilmirdi neynəsinlər. Qara Sarıyevin cəhbədən sonraki həyat yolu da maraqlıdır. O, bugünkü gənclərimizə örnək ola biləcək bir ömür yolu keçib. Cəhbədən qayıtdıqdan sonra yarımçıq qalmış orta təhsilini 1948-ci ildə başa vuraraq, 1949-cu ildə Moskva Baytarlıq Akademiyasına daxil olub. 4 ixtisas üzrə, məsələn, mikrobioloq deyirlər ona, mikrobioloq, rüsulumunə epizotologiya, ixtisas üzrə mən Moskvada qurtarmışam, Akademiya, Kasularistin Devlet Baytarlıq Akademiyası var. Skryabin ən dünyada şöhrətli 3 elmin akademikidir. Skryabin Konstantin Ivanoviç. Özüm girdim aspiranturaya. İndi biraz da loğa çıxır özü haqqında adam deməyə. Məsələn, mikrobiologi, virusologi, immunologi, epistoloji ixtisasıyla professor adım var. Respublikanın əməkdar kənd təsərrüfat fəxri işçisiyəm Rusiyanın da elə. Bu yaşında da keçmiş günləri elə indiki kimi xatırlayır müsahibim. Həyat yolundan da razıdır. Qara müəllim deyir ki, biz veteranların bu yaşa kimi gəlib çatmağına əsas səbəb bizə olan diqqət və qayğıdır. Bütün hamısı onlar gözümün qabağında. Bax, bu saatda, bax, bu yaşda da. İndi mən indi 92-ni olacaq, 92-dir. Hələ 95 hələ yoxdur. İndi onu da Allah bilir, qala qalmayam, indi onu ilahidir. Bir də həlbəttə bizə olan yerdə münasibətdir. Ev də verir, hürmət də eləyirlər, dəvət də eləyirlər, məni çıxışa da hazırlayırlar ki, bunların qarşısında, cavanların qarşısında çıxam. No, yenə gözümün qabağında tamamilə elə bil ki, oradır. Böyük vətən müharibəsində azərbaycanlıların göstərdiyi şücayət heç vaxt yaddaşlardan silinməyəcək. Bu, gələcək nəsillər üçün də əsl qəhrəmanlıq nümunəsidir. Qara Sarıyev kimi minlərlə veteranlarımız bizim şərəf tariximiz, qürur mənbəyimizdir.